Salam. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Bir neçə gün öncə kanalda birinci qruplar üzrə sınaq imtahanı hazırladım və çox gözəl də qarşılandı. Düzgün cavablar açıqlama bölməsində artıq bu gün yerləşdirildi. Və abituriyentlər öz biliklərini yoxlasın deyə hazırladım imtahanı və suallar hər birisi Dövlət İmtahan Mərkəzi Abituriyent jurnalından seçildi. Amma riyaziyyat fənni Abituriyent və Güvən testlərindən seçildi. Yerləşdirildi və düzgün cavablar da söz verdiyim kimi açıqlama bölməsində bugün qeyd olundu. Amma düzgün cavabları ikinci qrup riyaziyyat suallarıyla, ikinci qrup riyaziyyat suallarıyla birlikdə 25 sual, üstəgəl 25 sual olaraq bir videoda izah olunacaq və sonra açıqlama bölməsinə də yazılacaq deyə 2-3 gün sonra. Hörmətli izləyicilər, istəkləri nəzərə alaraq ikinci və üçüncü qrup ixtisaslar üzrə sınaq imtahanları yenə hazırladım. Yəni, hazırladım deyəndə Azərbaycan dili, ədəbiyyat, coğrafiya, tarix bu fənlər abituriyent jurnallarından götürüldü. Və tarix fəni ikinci, üçüncü qruplar üzrə olaraq abituriyent jurnalında təqdim olunub deyə mən də elə təqdim etdim. Amma bilirəm ki, ikinci qruplarda tarix azdır, üçüncü qruplarda. Amma evi yox, uşaqlar. İkinci qruplarda elə orada bəzi suallar onların proqramasına daxil olmasa da evi yox, ziyanı yoxdur. Belə. Bir də 400 bal olaraq niyə ümumi hesablanılır bizim imtahan balımız 3 fən üzrə? Mən təbii ki, bilirəm, 4 bal deyil fizika və yaxud coğrafiya, amma mən elə payladım, yəni mən özüm elə payladım hesablamaya görə özüm elə paylamışam. İndi burada da üstünlüyü riyaziyyata ikinci qruplarda, amma üçüncü qruplarda ədəbiyyat fənninə, Azərbaycan dilinə də verə bilərdim. Ədəbiyyat biraz daha hər kəsin bilməyəcəyi, necə birinci qruplarda kimya, burada da belə. O yüzden mən də ədəbiyyata yüksək balı verdim, belə. İndi isə buyurun, qeydə alın, çalışın, sizə uğurlar arzulayıram. Çalışın və 3 gün sonra açıqlama bölməsində düzgün cavablar qeyd olunacaq. Oradan öz biliyinizi inşallah yoxlayarsınız. Buyurun, coğrafiyanın sualı, birinci sual. Biraz yaxına da verim istəyirsiniz, sözlərinə görə, sualın sözlərinə görə. Variantları bilim. İkinci sual. Screen edin. Bir de ola bilər ki, suallar yəni digər illərin abituriyent jurnalından olduğuna görə bəzi suallar bu il karantin rejiminə görə proqramdan çıxarılıb bilirəm. Amma öz ixtisasım deyil deyə təbii ki, onları ayıra bilməzdim və yerləşdirdim. İndi bir iki sual da ilə problem olmaz inşallah. Amma riyaziyyat fənninə cavab deyəm ki, bilirəm hansı mövzular çıxıb, bunları da bilmirəm deyə sırasıyla yerləşdirmişəm. Onu da nəzərə alarsınız.
Və 18-ci sualın ardıdır sağ tərəfdə uşaqlar. Burada da bizdə də var riyaziyyatda Eylər Venn diaqramı, burada da var. Burada coğrafya sualları bitti. İndi isə tarix başlayır. Qeyd etdiyim kimi, 2-ci və 3-cü qrup ixtisasları üzrə tarix fənni abituriyent jurnalında bir dənə verilir. Model testlər. Orada 2-ci qruplara aid olmayan sualları inşallah şagirdlər özləri ayıra bilərlər. Orada bilmirəm neçə sual, çox da sual hər halda fərq eləməz. İkinci qruplar, üçüncü qruplara aid olan tarix suallarını özlərinə düz götürə bilərlər. 4 bal kimi yaza bilərlər özlərinə. Problem olmaz. Üçdür. Bu dördüncü sual. Şirvanşah olub. Azərbaycan tarixidir. Bildiyim qədər edəcək ikinci qruplarda Azərbaycan tarixidir. Hələ ki, Azərbaycan tarixi gəlir 1-2-3-də. Tarixçilər zəhmət olmasa şərhlər bölməsində yazarlar da mənə də maraqlıdır. Qoyduğum 25 sualdan neçəsi ikinci qruplara aid deyil. Onlar bilməz onu. Zəhmət olmasa, kimsə yazar uşaqlar. Muğamlıq. Çin, Bizans. Bunlar deyirsən, bunlar Sasanilər, bunlar bilməm. Yəni, ona... Azərbaycan tarixi. Babək, buradan bilirəm ki, Azərbaycandır. Və Ərəb xilafəti Azərbaycandır. Onuncu sualda o variantlar daşındadır. Bu artıq deyəsən Azərbaycan tarixi. Deyəsən, yox, hə, Azərbaycan tarixi deyil. İkinci qruplarda deyəsən, yoxdur. Bu burada 15-i qoymuşam, burada 7-dən qoymuşam, yaxına verim, 16-cı sual. 15 var idi.
Burada tarix fənni bitdi. Riyaziyyat axırdadır. Yəni mən bu videoda Azərbaycan dili və ədəbiyyatını da 3-cü qruplara görə eyni videoda yerləşdirdim. Riyaziyyat axırdadır, narahat olmayın. İndi deməli Azərbaycan dili başlayırdı. Burada da Azərbaycan dili sualları bitdi. İndi ədəbiyyat. Həqiqətən ədəbiyyat çox çətindir. Uşaqlar 3-cü qruplara alaldı həqiqətən. Necə onu öyrənirlər. Həyatımda iki kitab oxumuşam. Yaşar Nuri Güntekin də deyəsən Dodaqdan qəlbə, biri də Damğa. İkisi də bir kitabdaydı. Onlardan başqa məncə məktəb devrində oxumamışam. Mənə yadımda deyil, yəni mənə elə gəlir ki, o iki romana başqa heç nə oxumamışam.
Məktəbdə oxumuşam, fənlərə, ədəbiyyat fənnində oxumuşam. Tədbirlərdə hətta şeir deyərdim. Amma sonra birinci qrup üzrə getmişəm. Yüzgü. 9-10-cu suallar buradadır. Burada bu hissəyi 10-cu sualın ardıdır. Burada 4-ə qədər, 4-5-ə qədər. Mən tədbirdə hansı şeir oxumuşam? Nə yatmırsan, qoca vulkan, səninləyəm, ayağa qalx Azərbaycan, səninləyəm, necə idi o şeir? Yəni məktəb devrimi deyirəm, 7-də 8-də oxuyam. O vaxtı deyil olmuş ama ayağa kalk Azərbaycan səninləyəm. Elə indi də Azərbaycan maşallah. Yay kursuna Azərbaycanın hisslərinin diyarına uşaqlar yazır. 7-də 8-də vay uzun illər bundan qabaq. O vaxtı demişim Azərbaycan səninləyəm. Hem 9-20-ci suallar bilə yan yana yer. Görünür hər halda. İyirmi birinci sual biraz bunu yaxına verin uşaqlar. Burada 21-ci sualın şərti orada yuxarıda. İndi bayağı biraz yuxarı qaldıray, yaxından olsun, yaxşı görün. 1, 2, 3, 4, 5. Burada da edebiyat fenni bir sual. Şimdi riyaziyat fenni artık o da mənim öz ehtimallarımın əsasında seçilib bəzi suallar açıq bəzi suallar variantlandı. Buyurun. Çalışmışam mövzuları əhatə edeyim proqrama uyğun olaraq. Kompleks. Ümumiyyətlə ikinci qrup riyaziyyat biraz şeydir də, yəni bildiyiniz kimi bütün qruplarda ən riyaziyyatın ən necə deyirlər biraz qəribə gəldiyi qrupdur. Yəni birinci qrupda riyaziyyat daha ikinci qrupa nisbətən daha asan ola bilir. Çünki bildiyiniz kimi orada dəqiq elmlərdə riyaziyyatın tonu çox da qalxmır. Amma ikinci qruplarda qalxa bilir. Məsələn, bu sual vaxtı ilk qəbulda da iştirak edib.
Parabola ümumiyyətlə mən ayın 2 il, 3 il orada da mərkə gözləyirəm parabolanı. Buraxılışda, növbəti buraxılışlarda da ola bilər. Bu il hələ ki parabola səhv eləmirəmsə görsənməyib. Da ayın 10 iyunda deyəsə ehtimallarda görsəndi biraz. Bu hiç değil miyim? Bəzi suallar çox asandır. Bir iki dənə sual qalmışam üçün deyə. Normal suallardır. Vurğuları ayıran istiqamətində, sırf vurğuları ayıran istiqamətində test toplusunda olmazsa da, amma orada kəsri ixtisar edin istiqamətində olan suallarda istifadə olunur və yaxud 11-ci sinifin deyim, riyaziyyat test kitabında yəni sualları seçəndə diqqətli olmuşam, narahat olmuyorum. O biri fənləri deyə bilmərəm, amma riyaziyyata cavab deyəm. Bir dənə trapesiyadan qoydum. Bitti uşaqlar, bu qədər. Mütləq sualları çalışın. 3 gün sonra bu videonun açıqlama bölməsində doğru cavablar yazılacaq. Oradan baxarsınız, öz bildiyinizi yoxlayarsınız. Belə, şərhlər bölməsində öz fikirlərinizi yazmağı unutmayın. Sağ olun uşaqlar.